Şuşada Türk dünyasının mədəni turizm perspektivləri adı altında beynəlxalq konferans həmçinin Türk xalqlarının mətbəxinin təqdimatı keçirilir. Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə həyata keçirilən tədbirdə əməkdaşımız Şöhrət Eyvazov da iştirak edir. Salam Şöhrət, daha ətraflı məlumatı sizdən eşidək, buyurun. Salam, hər vaxtınız xeyir. Mən də tamaşaçıların Laçın gününü təbrik edirəm və biz hal-hazırda 2-ci Qarabağ müharibəsində qəhrəman Azərbaycan əskərinin azad elədiyi digər bir şəhərdə, Şuşadayıq və sizin vurguladığınız kimi Azərbaycan Dövlət Turizm Agentliyi Türk Dövlətləri Təşkilatı ilə birlikdə beynəlxalq konferans keçirdir. Türk dünyasının mədəni turizm perspektivləri. Bildirmək istəyirəm ki, burada Azərbaycanla yanaşı Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Şimali Kipr Türk Cumhuriyeti ve Macaristanın resmi nümayəndələri, eləcə də turizm ekspertleri iştirak edirlər. Çox maraqlı təqdimatlar gelir. Bir neçə dəqiqə bundan əvvəl Qırğızıstan nümayəndəsi olduqca maraqlı bir açıqlamayla çıxış elədi və bildirdi ki, demək, turizmin gətirdiyi imkanlar, gəlirlərlə yanaşı müəyyən belə deyək, mentalitetin qorunması üçün də həmişə tədbirlər görmək lazımdır. Və onun konkret bizim də diqqətimizi çəkən məqam bu oldu ki, demək, turizm imkanlarına qədər burada ağartı məhsulları, o cümlədən at südü, məşhur qımızları satılmırmış. Amma hal-hazırda yəni bu bir qədər dəyişikliyə uğrayıb belə maraqlı məqamlar müqayisə belə deyək, müzakirə olunur və bildirmək istəyirəm ki, bu hal-hazırdakı bu davam edən konfransda müxtəlif təqdimatlar, belə deyək, müzakirələr aparılacaq və ikinci tədbirin ikinci hissəsi isə Üzeyir bağında Tut bağı ilə tanınan, daha sonra isə Üzeyir Hacıbəyevin heykəli qoyulduğuna görə Üzeyir bağı adlanan bağda davam edəcək müzakirələr, daha doğrusu orada xüsusi bir tədbir keçiriləcək və burada Türk mətbəxinin burada bugün iştirak edən, bugün bax buradakı nümayəndəlik etdikləri respublikaların, Türk dilli dövlətlərimizin, Türk dövlətlərimizin mətbəxini burada biz daha doğrusu bizə təqdim ediləcək və onlar həm burada Qarabağ kətəsində ada biləcəklər, eləcə də bir çox belə deyək, milli biz indi o biri dövlətlərin nə təqdim etdiyini sizə çatdıracağıq və bildirmək istəyirəm ki, bu tədbir həm də Şuşa Dövlət Qorğunun belə deyək, dəstəyi ilə baş tutur və inanıram ki, çox maraqlı bir tədbir olacaq və biz də sizə məlumatlar verməkdə davam edəcəyik. Bizimlə qalın. Təşəkkür edirik Şöhrət ətraflı məlumat üçün.